Tovuzda gənclər davamlı inkişaf üçün layihəsinə start verilib. Bildirilib ki, İrəli İctimai Birliyinin təşkilatçılığı Gənclər Fondunun dəstəyi ilə həyata keçirilən layihə 3 mərhələdən ibarət olacaq. Layihənin keçirilməsində məqsəd cəmiyyətdə aktiv vətəndaşlığın təmin olunması, gənclərin bacarıqlarının gücləndirilməsi, region gənclərinin inkişafı istiqamətində təşəbbüslərin artması ilə ümumilikdə gənclər şəbəkəsinin inkişafına töhfə verməkdir. Layihə çərçivəsində ilkin olaraq 23 şəhər və rayondan ümumilikdə 15 min gəncin əhatə olunması hədəflənib.